Salam, hürmetli xalqım. Sizinlə danışan Nəzakət Məmmədovadır, müharibə lideri. 1992-ci ildə könüllü olaraq mən orduya yazılmışam. Və orduda şücaətlə döyüşmüşəm. Həyat yoldaşım Bağırov Nizami Cəlaloğlu ilə bir yerdə. Döyüş ərəfəsində komandanlıq tərəfindən dəfələrlə mən tərifnamələr almışam. 98-ci ildə Cahangir Rüstəmov adına tam orta məktəbdə riyaziyyat müəlliməsi kimi fəaliyyətimi davam etdirmişəm. 2020-ci ilin 01 avqustunda 65 yaşım tamam olduğuna görə mən təqaüdə çıxmışam. Bununla əlaqədar məktəbimizin direktoru İmanova Firuzəyə müraciət eləmişəm yazılı sürətdə və ondan əvvəl onun həyat yoldaşı Şıxlinski Məcidə müraciət eləmişəm. Hər biri söz veriblər ki, müəllimə arxayın ol, səni işə bərpa eləyəcək. Mən bilirdim ki, 5 il müddətində hər bir təqaüdçi, əgər məktəbdə ehtiyac varsa, əgər yerimə başqa müəllim gəlməyibsə, qalıb işləyə bilər, ildə bir dəfə müqavilə bağlamaq şərti ilə. Elə də müraciət eləmişdim mən. Söz verdilər, amma sözünə əməl eləmədi. Bir müddət keçəndən sonra dərs bölgüsünə çağırdılar bizi. Getdim dərs bölgüsünə, yanımda riyaziyyat müəllimələrinə tapşırdı ki, məndən əlavə 3 dənə riyaziyyat müəlliməsi var rus bölməsində. Dedi ki, müəllimənin dərsini hələlik, müvəqqəti sizə verirəm, amma müəllimə gərək ki, təhsil nazirliyinə müraciət eləsin. Əgər təhsil nazirliyi icazə versə, müəllimənin dərsini qaytarıb özünə verəcəm. Və mən yenidən ərizə yazdım təhsil nazirliyinə. Təhsil nazirliyindən də eyni cavab gəldi. Bildirdilər ki, 5 il müddətində qalıb işləyə bilərsiniz. İldə bir dəfə müqavilə bağlamaq şərti ilə məktəbin rəhbərliyindən. Sonra İmanova bildirdi ki, bəs bu mənlikdir. Yeni təyin olunmuş maarif müdürünü əvəz eləyən Hafiz müəllim üstə göndərdi. Hafiz müəllim də söz verdi ki, müəllimə arxayın olub çalışacağım. Vaxt uzandı. Bir müddətdən sonra cavab verdilər ki, bəs maliyyə şöbəsi icazə vermir. Siz maliyyə şöbəsindən danışın. Maliyyə şöbəsi dedi ki, burada mənlik bir iş yoxdur. Məktəbin direktoru razılıq verəndən sonra biz cibimizin pulunu vermirik, razı olarıq. Yəni, etiraz eləmədilər. Beləliklə, bu üç nəfər bir-birinin üstə ötürə-ötürə saldılar. Vaxt gəldi, artıq da dekabr aydı. İndi də deyirlər ki, bilirsiniz, müəllimə artıq uca gecdir. Tarifikasiya təsdiq olunubdur. Amma mən əsaslanırdım ki, 78-ci maddədə, Əmək Məcəlləsinin 78-ci maddəsində müharibə veteranları, zabit ailələri qalıb işləyə bilərlər yerində. Və üstə gələk, bu yaxından Ali Başkomandanın çıxışında bildirilir ki, müharibə veteranları heç kəs incitməyə ixtiyarı yoxdur. Mən hətta o videonu da göndərdim məktəb direktorun üzərinə. Baxsın, nəticə çıxartsın bundan. Amma yenə mənə heç bir cavab vermədi, müsbət cavab vermədi. Baxmayaraq ki, hal-hazırda mən evdə otururam, işləmirəm. Amma bu döyüş başlanan gündən demək olar ki, hər həftə biz döyüş bölgələrinə gedirik və ordumuzun yanındayıq, əskərlərimizə dəstək oluruq. Demək olar ki, Azərbaycanın döyüş gedən bölgələrinin hər birində olmuşuq, hər birinə öz dəstəyimizi, öz yardımımızı göstərmişik. Keçən ili 1919-cu ildə mən Türkiyəyə dəvət almışdım. Müharibə veteranı kimi, bir nəfər döyüşçü kimi orada çıxışlarım oldu və orada Azərbaycan xalqını çox yüksək əl çaldılar, çox yüksək qiymət verdilər Azərbaycan xalqına və bizim bayrağımız zalda çox yüksək səviyyədə deməli qiymətləndirildi. Və mənə orada da bir neçə tərifnamələr, təşəkkürnamələr veriblər və mən bununla fəxr edirəm ki, dövlətim məni dəyərləndirib, dövlətimə arxayınam və ümid edirəm ki, məni dəstəkləyən taplar və səsmə səs verən olar. Çox sağ olun, Allah razı qalsın, məni dinlədiyinizə görə təşəkkür edirəm. Salam, hörmətli dinləyicilər. Mən Bağırov Nizami Cəlaloğlu 1992-ci ildən Azərbaycanın bütövlüyü uğrunda gedən müharibənin, 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam, ailəmlə birlikdə. Hətta mənim kiçik qardaşım da bu müharibənin iştirakçısıdır. Biz bir ailədən
3 nəfər bu gedən müharibənin, 1-ci Qarabağ müharibəsinin iştirakçıları kimi hər üçümüz veteranıq, müharibə veteranıyıq. Mənim ən əvvəl Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə, Azərbaycanın müstəqilliyi, bütövlüyü uğrunda müharibədə iştirak eləyən, 1-ci, 2-ci Qarabağ müharibəsində iştirak eləyən hər bir döyüşçüyə, hər bir şəhidə minnətdarlığımı bildirirəm, şəhidlərə Allah rəhmət eləsin deyirəm. Qazilərə can sağlığı arzu edirəm, şəfa diləyirəm və bununla yanaşı mən öz sözümü, öz həyat yoldaşımın işdən azad olunduqdan sonra, yaş həddi tamam olub azad olunduqdan sonra ehtiyacımız üzündən, müraciətimizlə qarşılatdığımız böyük, demək, uzun müddətli mübahisənin və təhqirə məruz qaldığımızı açıq şəkildə xalqıma, millətimə, prezidentimə, Ali Baş Komandarıma çatdırmaq istəyirəm. Ən əvvəl onu deyim ki, Nəzakət müəllimənin müraciəti ilə əlaqədar olaraq hələ dərs başlanıb məsələsi yox idi. Avqust müşavirəsindən də qabaq bir dəfə hələ mən Məcid müəllimə müraciət eləmişdim ki, xahiş edirəm mənim həyat yoldaşım yaş həddi tamam olduqdan sonra güzəşlə, ana verilən dövlətin statusu nəzərə alınmaqla, dövlətin əmək məcəlləsində göstərilən maddələrə uyğun olaraq 1-2 il işləməyinə imkan yaran. Razılıq səmimi münasibətdə alındı və mən ona xahiş elədim ki, ərzə ilə sizə müraciət edeyim. Dedi ki, ərzəyə nə ehtiyac var ki, sənlə mən bir yerdə xidmət eləmişik, bir-birimizi tanıyırıq, bir yerdə işləmişik. Bu məsələ ərzəsiz də olar, nəzərə alarıq. Sonra elə gəldi ki, vəziyyət elə alındı ki, mən müəllimə müalicə üçün Bakıya getdi, səhhətinlə əlaqədar olaraq. Mən bunu bir dəfə də qəbuluna girdim, yenə xatırlatdım. Onda artıq dərs qabağı idi, sentyabr qabağı. Mən ayın 18-i 6-cı 2020-ci ildə müəllimənin adından təhsil şöbəsinin keçmiş müdürü Məcid Şıxılınskiyə müraciət elədim. Gülə-gülə qarşıladı yenə məni ki, vaxt nəyi tələb eləsə, imkan nə olsa kömək eləyəcək. İnandıq. Sonra elə məqam yarandı ki, bir dəfə də mən bu hərbi müəllimlərin iclası qabağı Məcid müəllimlə görüşdüm. Yenə həmin sözləri təkrar elədim, mən də öz sözümü dedim. Dərs başlayanda artıq müəllimlər arasında dərs bölgüsü gedir. Burada mən Məcid müəllimlə görüşəndə o demişdi ki, məktəbin direktoruna müraciət edirəm. Bu müraciəti elədim, şəxsən özüm. İkinci dəfə müəllimənin yazdığı hər iki ərzənin əlimdə götürüb, gəldim məktəbin direktorunun yanına, qəbula girdim, söhbət elədik, səmimi söhbət əsnasında dedi ki, bilirəm, Məcid müəllimə də deyibsən, çalışacaq düzəlsin. Aradan bir iki həftə keçdi, iki həftədən sonra mən yenə bunu məktəbdə, bu hərbi işlərlə əlaqədar məktəbdə işləyirdim, siyahaları hərbi komissarlığa təhvil verməklə. Zalda təsadüfən rastlaşdıq, mən yenə dedim ki, Firuzə müəllimə, mənim dediyim xahişi nəzərdə saxlayın, mən xahiş edirəm, Elnurun təhsilinlə əlaqədar bizə lazım imkanlar daxilində kömək edirik. Belə qaldı, iki gün keçmədi, üçüncü gün məktəbə mən yenə getdim, yenə gedəndə məni çağırdı ki, bəs mən müraciət elədim, mənə dedi ki, bilirsənmi, təhsil naziri icazə vermir. Naziriyə müraciət edin, onda da müəllimə Bakıda müalicədədir. Mən elə buradan zəng elədim, müəllimə oradan, onlayn yolundan Naziriyə müraciət elədi. Hətta bir o yadı tarixi də mən sizə qeyd eləyərəm ki, ayın 9-u 10-cu 2020-ci ildə müraciət eləmişik. Bu pandemi ilə əlaqədar olaraq orada da müəyyən fəzadlar əmələ gəlir, ləngimələr baş verir. Nəhayət məktuba cavab gəldi ki, sizin işə bərpanız haqqındakı, demək, M98-93-10-24 sayılı cavabınız məktubunuza baxıldı və sizin məktub əsasında cavab göndərilib. Cavab gəlib bizə. Həmin məktub bizə gəldi. Mən götürdüm məktubu, bazar günüydü. Birinci gün məktəbə gedəndə məktubu qoydum Firuzə xanımın qarşısına.
Məktubu elə belə ötəri oxudu. Dedi iclasa tələsirəm. İclasa mən təhsil şöbəsinə gedirəm. Mən də bunlarla bərabər getdim. Təhsil şöbəsində Məcid müəllimi müvəqqəti əvəz eləyən icra hakimiyyətinin keçmiş işçisidir Hafiz Pənahov. Cavan oğlandı da, indi hamımız müəllimik. Girdim, müraciət elədim. Dedi ki, əlimdən gələn yaxşılığı, bacardığımı eləyəcəm ki, müəllimə işdə qalsın. Bir 10 gündə belə keçdi. 10 gündən sonra mən bir də getdim. Bu dəfə məni göndərdilər diagnostik hesablama mərkəzinə ki, müəllimənin balı öyrənilsin. Mən də girdim, öyrəndim. 31 ümumi baldır, 22 ixtisas balıdır, 9 pedagoji metodika balıdır. Bunu yazdım, gətirdim, Hafiz müəllimə təqdim elədim. Razılaşdıq ki, bəs müəllimə müalicədədir. Mən ikinci dəfə ərzə ilə müraciət eləyimmi? Məcid müəllimə müraciət eləmişəm, ərzələri göstərdim. Hansı ki, bu ərzələrin ikisini də əlimdə göstərdim ki, bax, bunu mən birini Firuzə müəlliməyə yazmışam, birini Məcid müəllimə yazmışam. Buna ehtiyac olmuyor. Hafiz də təsdiq elədi ki, ərziyə nə ehtiyac var, bacardığımızı eləyəcəyik. Sabah mən bir də getdim təhsil şöbəsinə, bu dəfə bunun üçünü bir yerdə. Təhsil şöbəsinin müvəqqəti icraçısı Hafiz Pənahovdur. 7 sayılı hesablama idarəsinin rəisi Vüqar müəllimdir. Firuzə müəllimədir. Üçünü də bir yerdə söhbət elədik. Vüqar müəllim dedi ki, mən nə işə gedim? Gedin sualınızı verin, cavabınızı alın. Onlar nə desə mən onu eləyəcəm. Gəldik. Bir 10 dəqiqə söhbət elədik. 10 dəqiqədən sonra mən dedim ki, Firuzə müəllimə, axı dərs bölgüsü yeni hələ təsdiqə göndərilir. Bu işə bir səhman verək. Bax, görürsünüzmü, Maarif şöbəsinin müdiri də deyir ki, məktəbin direktoru bunu eləyə bilər. Hesablama idarəsi deyir ki, məktəbin direktorundan asılıdır, eləyə bilər. Bir neçə keçmiş məktəb direktorlarına sorğu eləmişəm, deyir orada çətin nə var ki? Sadəcə olaraq tarifikasiyada düzəliş eləyəcək, bundan iş qutardı. Baxın, nə meydana gəlir. Bayaq ərzədə qeyd elədiyimiz, bizə görülən, göndərilən cavabda yazılır ki, işə götürən işçini Əmək Məcəlləsinin 11.1. və yaşı 65 yaşı tamam olan yaş həddi nəzərdə saxlanılmaqla həmin maddənin 11.2. müddəasına razılaşaraq hesablama idarəsindən və o cümlədən Əmək Məcəlləsinin 78-ci maddəsindən çıxarılan 2 bəd bizə aid olduğunu da mən xatırlatdım ki, orada müharibə iştirakçılarına bir də zabit ailələrinə güzəşlər olunmalıdır. Burada açıq şəkildə yazılır ki, bu adamlar nəzərdə saxlanılsın. İşçi, eyni ixtisas sahəsində olan adamlar nəzərə alınmaqla işdə saxlanılan adamın statusu nəzərə alınsın. Bizdə müharibə iştirakçısı adamları. Bizim statusumuz devlet tərəfindən müharibə veteranı kimi verilən status yerində qalır. Güzəşdə bizə də devletin tərəfindən verilən bu güzəş icra olunmalıdır. Biz artıq bunlardan dava döymürük ki, get bana 20 saat dərs ver, ya 18 saat dərs ver, ya neynə, neynəmə. Xülasa bu məktubu mən yenə də cibimdən çıxartdım, nazirlikdən gələn məktubu. Təhsil şöbəsinin müdürü də oxudu, müvəqqəti müdürü, Firuzə xanım da oxudu. Vüqara verdim bu hesablama idarəsinin rəisinə. Bu da dedi, valla burada göstərir ki, razılıqa gəlinsin, məktəb direktoru razılıq versin, təqdimat yazsın. Biz həmin təqdimatın üzünlə müəlliməni işdə saxlayaq. 20 müəllim gəlmiş bir şey eləmir. Bu məsələnin əhatəsində uzun mübahisəmiz başladı. Birinci mübahisə mənim ərzələri təqdim elədiyimdən başladı ki, ərzəni götürmədilər, bizi anlattılar. İkinci mübahisə burada Təhsil Nazirliyinin Əmək Məcəlləsindən çıxarışı gəldi ki, Əmək Məcəlləsində göstərilən müddəa yaşı 65-dir. Nəzərdə saxlanılmaqla ildə bir dəfə işə götürən tərəfində müqavilə bağlanıb 5 il müddətindən artıq olmayaraq şərti ilə işləyə bilər. Mən bunu bunlara yenə xatırlatdım. Artıq iş ağardı. İndi bir problem çıxır. Əgər bu məktəb direktorunun məndən hansısa bir umacağı var idisə, pul rüşvət, bunu açıq deyə bilərdi. Çünki bu adam açıq-saçıq adamdır. Hətta Ştəpə məktəbindən onu, Ştəpədə müəllim işləyən vaxtı rüşvət xorluğun üstündə oradan cəmaat onu qovub. Və iş yeri rahatlanıb həyat yoldaşı, bu Məcid müəllimin ikinci həyat yoldaşıdır. O vaxtlar, hələ bu adam musiqi müəllimi işləyən vaxtlar, qoy bunu da qeyd edeyim ki,
bu musiki müəllimi kimi bizim məktəb geniş auditoriyaya malik olduğu üçün burada bu ictimai tədbirlərin zaman keçirilməsində görürdüm ki, bu uşaqlarla iş üzrə konsertlər falan şeylər, belə şeyləri hazırlayıb gəlirdi. Məktəblə tanış olmaq üçün. Baxın ha, yola baxın. Məktəblə tanışılıq üçün gələcəkdə bunun proyekti çizilir bu cəhə. Bu Cahangir Usta babadın ha, şəhid milli qəhrəmanın adına adı verilən böyük bir məktəbdə, geniş auditoriyalar bir məktəbdə direktor işləyəcək. İşləsin. Bayaq ki sözümün üstünə gəlirəm, İştəpə məktəbindən bunu korrupsiyanın üstündə qovdular. Yer rahatdır, Məcid Şıxlinski Maarif Şöbəsinin müdürüdür, əmr verildi, yeni dərs ilində bu adam oldu direktor. Biz də sevindik ki, indi qabaqçı direktorun səhvlərini bunlar eləməz, əşi nə eləməz? Hətta mənim səhvim nə oldu? Mən bunun haqqında bir məqalə yazdım bu Elin Səsi qəzetinin xüsusi müxbir olan vaxtı. Bu məqalədə bunu təriflədim, təhsilə doğan günəş. Hansısa mən körlanmış, heç nə görmürəmmiş. Bu təhsili, təhsil var, məktəb var, təhsilin adı var. Amma təhsilin özü prioritet məsələləri ortada yoxdur. Səhvim bax bu, mən bunu tərifləmişəm. Çox gözəl. Nə olar, qəzet işçisiyəm, bir qəzetin xüsusi müxbiriyəm, tərifləyə bilərəm. Bunlar da qoyaq bir tərəfə. Bu adamın musiqi təhsili alması, musiqi müəllim olması, sonradan təhsil şöbəsində, kadrlar şöbəsində işləməsi, oradan gedib ixtisas artırma kursu adından, farşı bir diplomdur, pulunla alıb gəlibsə, biologiya müəllim adından, ixtisası biologiyadır. Hətta biologiyadan desəm, vegetativ böyümə nədir? Hərbi sahədən də bir sual verirəm ki, nə üçün bu inkişaf eləmiş ağacın bir tərəfi, yaşıldı bir tərəfi belə qısqa böyüyür? Bunu güclə bəli ilə izah eləyə bilərim. Bu savada malik adamdır. Savadını da qoyduq bir yana, axı bizi niyə alladırsan? Sənə biz nə pisliyə eləmişik? Mənim hərbi müəllim kimi o məktəbdə işlədiyim müddətdən indiyə qədər, ordudan tərxis olduğum günə qədər mənim elədiklərim o məktəbdə dərs dediyim şagirdlərə vermişəm. Mənim bu saat hərbi hissələrdə 6-7 şagirdim işləyir. Leytinant rütbəsindən, baş leytinant rütbəsindən, müddətdən artıq xidmətlə. Mən bu müəllimə. Mənim nəzəriyyəmdə bir mövqe var. Əgər desən ki, bu mövqe nə deməkdir, bu müəllim heç mövqe nədir, ondan baş çıxartmaq. Şəxsən mənim mövqeyim ədalətin yanında olmaqdır. Haqqın ədalətin tərəfində olmaqdır. Mən də səndən bir hərbiçi müəllim kimi, veteran bir müəllim kimi, ehtiyatda olan bir yüksək rütbəli bir zabit kimi səndən xahiş edirəm ki, devlətin, hətta biraz da qabağa gedim, ulu öndərin bu devləti qurub yaratdığı məqamda ulu öndər sənə bu devləti pulundan vermişdi, ya belə götürək də, bu adam qurdu, yaratdı, yaratmış olduğu, memar olduğu bir devlətdə əminamanlığı, sabitliyi, quruculuğu, mütəşəkkilliyi, birliyi müdafiə elədi. Yeni Azərbaycan partiyasını yaratdı. O partiyanın əhatəsində bugün möhtərəm prezident Ali Başkomandan İlham Əliyev xalqla, ordu ilə birgə olduğu kimi bu mobilizasiya sahəsinə fikir verin. Bir çağırışa Azərbaycanın ordusundan iki qat ora mobilizasiyada könüllü uşaqlar getdi. Könüllü gidlər getdi. Baxın, xalqla devlətin birliyi budur. Xalqla ordunun birliyi budur. Xalq üçün müəllim kimi tərbiyə, vətənpərvərlik tərbiyəsi verin deyir, vətənpərvərlik tərbiyəsini mən bu korrupsiyonerlə nə də o məktəbdə işləyir, necə verim? Bugünkü şəhidlərin içərisində mənim tərbiyə elədiyim, mənim dərs dediyim şagirdlər, cavan-cavan şagirdlər, qəhrəman şəhidlər var. Bugünkü tərbiyə mənim müəllim kimi, hərbiçi kimi tərbiyəm budur. Bu qayıdıb bir sahəyə meyil eləyir. Məhəb şöbəsində, təşrib şöbəsində mübahisəmiz düşəndə dedi ki, həmi bunu Hafiz müəllim deyir, həmi də bu dəhkür edir ki, sizi biz göndərdik, getməyirdik. Yaxşı, indi gəlin bunun bu sahəsini dərk eləyək, görək bu sözün mahiyyəti nədir? Bu sözün sözaltı mənası nədir? Sizi biz göndərmədik nə deməkdir? Mən getmişəm vətənim xalqım üçün döyüşməyə. Mən getmişəm xalqımın azadlığı üçün döyüşməyə, ölməyə. Birinci Qarabağ müharibəsində bir şey də qeyd edeyim ki, bu müasir devirdəki ordu gücü, silah gücü, ondan sonra bu birlik, onda olsuydu. Biz elə birinci Qarabağ müharibəsində bu müharibənin uzanmasının qarşısını alardıq. Ölərdik, amma qələbə çalardıq. Onda hələ erməni bizə 30 illik gözləmə mövqeyi verməmişdi.
Sağ olsun möhterem prezidenti ki bir ata yadigarı kimi geleceğin uzun müddətli, ben bunu fəxrlə deyirəm, uzun müddətli prezidenti kimi bayaq onun müxtəlif cür qruplar oradan buradan ağzına gələnləri danışığı ayağının altına salıb o pərəkəndə danışıqların üzərindən bir milli qəhrəman kimi yeriməsi, devletini qurması, ordusunu qurması, 30 il gözləmə mövqeyində erməni kimi bir avanturist faşizmə qələbə çalması. Bu elə belə məsələ deyil. Əgər bu məsələni mən görürəmsə, bu məsələnin içində mən indi də veteran missiyamı ailəmlə bərabər davam elətdirib, müharibənin ağır günlərində, ayın 27-si, 28-i, 29-u əhatələrində mən döyüş bölgələrinə Gədəbəy rayonuna yardım apardım. Buradan da getdik. O yardımla bərabər mən düz Hadrut'a qədər getdim, çıxdım, apardığım yardımı Gədəbəy rayonu icra başçısı sağ olsun, İbrahim Mustafayev. Mən buradan bu çıxışımda belə nətər deyim, ürək dolusu, ağız dolusu deyə bilərəm ki, halal olsun o kişinin oğluna ki, o vəzifədə ola ola. Xalqının içindədir, bugün də xalqınla bərabərdir. Bugün də döyüş bölgələri, Gədəbəy rayonu döyüş bölgəsidir. O döyüş bölgələrinə yardımı əsirgəmir, əlindən gələn eləyir. Və onun göndərdiyi yardım heç bir mütəşəkkil təşkilatın yardımı deyildi. O şəxsən Gədəbəy rayonunun icra başçısının özünün təşəbbüsünlə verilmiş yardım idi. İki şadman, iki kamaz, dört maşını mən ailəmlə bərabər paylayıb Beyləqanın kuruğuna gəlib çıxan adamım. O baş saat 4-də. Fikir mi? Bunlara qiymət qoymayan məktəb direktoru. Kimsən? Bunlara qiymət qoymayan məktəb direktoru. Sən kimsən? Sana kim səlahiyyət verir ki? Sən veteranı təhqir eləyəsən. Ona verilmiş statusu ayaqlayasan. Yaxşı bu belədirsə, mənə verilmiş məsələni, indi mən üzümü möhtərəm prezidentə tutur, deyirəm ki, Cənab Ali Başkomanda, hörmətli prezident, bizim fəxrimiz, Azərbaycanın milli qəhrəmanı, ordu generalı. Bugün yerli məmurlar, o dırnaqarası məmurlar deyirsə ki, sizi biz mi göndərmişik? Bu ağır sözdür. Bu sözün arxasında söz altı məna var. Bunlar ermənipərəst ünsürlərdir. Bunlar kələntərofların tör töküntüsüdür. Bunlar palyanışqoların tör töküntüsüdür. Mən bu məktəbdə Azərbaycanın qələbəsindən sonra fəxrlə çıxış eləyən bir müəllim kimi, açıq bir müəllim kimi, sözü bütöv, özü bütöv, həqiqətpərəst bir müəllim kimi bu sözü, sizi, sizin qorduğunuz bu şəraiti, bu devləti müdafiə edib, bunun arxasında dayanıram. Əgər müharibə yeridən Allah eləməsin davam eləyərsə, mən də getməliyəm bir zabit kimi. Bəli, məsələ bundan gedir. Mən söz arası bir şey deyim. Buna müraciət edirəm, deyirəm nətər olur ki, sənin ərin işləyə bilir mənə verilən statusuna. Həmin əmək məcəlləsinin qanunları. Nətər olur, Mehriban Əliyevə işləyə bilir. Nətər olur, Əhməd Cavad Məktəbinin direktoru Səfər işləyə bilir. Mənim statusuma, veterana verilən statusuna əmək məcəlləsində mən 15 saat dərs deyə bilmirəm. Dərs satılıb, riyaziyyat müəllimlərinin arasında bölünüb, satılıb, yüksək məbləğli pulla, elə belə pulla yox, dərs satılıb. Bu adam etiraf eləyib, bizə sözünü də açıq deyə bilmir. Ya o müəllimlərin heç biri müəllimi atqaz eləməz ki, müəllimənin dərsi verilsin. Hamısı da ona razı olar. Amma bu adam ve aldığı pulu geri qaytarmağa ya vicdanı qəbul eləmir, dırnaq arası vicdanı, ya da bu pulu qaytarmağa gücü çatmır, məndən də rüşvət istəyə bilmir. Mənim rüşvətim varıdırsa, mən sənə niyə müraciət edirəm? Pensiyaya çıxmışdım əlimə, işləyə bilərəm. Hörmətli cənab prezident, mən sizin veteranlar haqqında çıxışınızı bu məmura, yəni bu 84-cü il təvəllüdlü bir qadındır, bunun danışıq həddinə fikir verin. Mən sizin let yazısınızı, o Twitter hesabındakı yazınızı buna göndərdim ki, hörmətli xanım, bax prezident, şəhidlər haqqında, şəhid alanlar haqqında, müharibə veteranları və onların ailələri haqqında, zabitlərin ailələri haqqında dediyi söz budur. Bizə cavab vermədi, səhər mən məktəbə getdim, gülə-gülə bir sənət vardı, ona peçat vurdurdum, komissarlıqlara qədər. Dedim ki, sən niyə bizim, mənim göndərdiyim, WhatsApp-a göndərdiyim yazını oxumadın? Qayıt bana ki, prezident çox şey deyə bilər, hər kəsin öz işi var. Ayağımın altından yer qaçır, Yaxşı, nətər, prezident çox şey deyə bilər. Prezident hətta səni kimilərini bir barmaqda silə bilər.
Mən buradan bu fürsətdən istifadə edib Mehriban xanıma da üz tuturam ki, Azərbaycanın gözəl xanımı, birinci xanım, UNESCO-nun, UNESCO-nun fəxri, mən sizdən xahiş edirəm. Siz bugün həyat yoldaşınızdan bərabər bu döyüş bölgələrində gedən məsələləri izləyən bir alicənab qadın kimi, dünya müdafiəçisi bir qadın kimi, xalqının, millətinin mənafeyini müdafiə edən bir qadın kimi, baxın, qadın, savadsız bir qadın, barmaq altında işləyən bir qadın prezidentin çıxışına laqeyd yanaşır ki, prezident çox şey deyə bilər. Yəni, hər kəsin öz işi var, mənim işim də rüşvət yığmaqdır. Bunu sana kim dedi, kim icazə verdi sana, heç kim? Hörmətli prezident, cənab möhtərəm prezident, hörmətli ağır başkomanda, Azərbaycan ordusunun yenilməz sərgərdəsi, mən xahiş edirəm, bu yazını bəlkə dinləyəcəksiniz, bu yazı sizə çatacaq, siz bunu görəcəksiniz, eşidəcəksiniz qulağınızla, həqiqət nədir? Mən mərhum Heydər Əliyevin ulu öndərin adına bir qəzet təhsil eləmişəm, Səbay Elin, o qəzetin baş redaktoruya. Bugün mən ulu öndər başda olmaqla, Allah onun ruhunu şad eləsin və sizi kimi bir evlat, sərkərdə bir evlat yetişdirdiyi üçün sizə minnətdaram. Biz sizlə fəxr edirik. Xahiş edirəm, bir gözəl sərkərdə kimi tabiçiliyinizdə olan bugün əsgəriniz kimi, sabah əsgəriniz kimi mənim səsimi eşidin və bizə bu sahədə kömək edin. Mən xarici devlətdə bir uşaq oxuduram, gələcəyin gözəl bir generalını yetişdirirəm bir hərbiçi kimi. Xahiş edirəm onun təhsil pulunun ödənilməsində mənim həyat yoldaşımı öz işində 5 illik müqavilə ilə işləməsini nəzər diqqətinizə alın və bu xırdapara məmurları təcili sürətdə bizim siyasətimizdən kənarlaşdırmağı sizdən rica edirəm. Bugün sizin siyasi müstəvidə apardığınız müharibəni bu mənfur məmurlar başa düşmür. Bu mənfur məmurların sizin siyasəti başa düşməkdən ötəri onları bu mövqədən tamamilə uzaqlaşdırmaq lazımdır. Sizə minnətdaram, sağ olun, məni dinləyən xalqı, məni dinləyən dinləyicilər, mən sizə məni dinlədiyiniz üçün minnətdarlığımı bildirirəm, çox sağ olun.